Azərbaycanın xalq artisti, rejissor Mərahim Fərzəlibəyovun profilidir. Dedi ki, burada spisik var deyir, adlar var, iki nəfərdir, mən onları götürməliyəm. Yazılarında kövrək, lirik olmağına baxmayaraq, həyatda çox çod idi. Filmdə çəkdiniz, mənim Ağ Şəhərim. O mənə dedi ki, mən heç bir filmdə çəkilmirəm, o zaman birinci film olduğuma görə çəkilirəm. Məni sıravı rejissor da işləməyə orada qoymadılar. Sıravı rejissorluqdan da teatrdan çıxartdılar. Mənim bütün İlyas Əfəndimin əsərlərində əsas gerayinəm Amalya xanım idi. Profil. Bazar günü saat 20:30-da Real TV-də.